Zərdabda saxta sənədlərlə torpaq sahəsinin icarəyə verilməsi müqabilində vətəndaşdan pul tələb edən bələdiyyə sədri və sabiq icra nümayəndəsi saxlanılıb. Baş prokurorun keçirdiyi əməliyyat tədbirləri nəticəsində Zərdab rayonu Yarməmməd Bağı bələdiyyəsinin sədri Sahib Xəlilov və rayon icra hakimiyyəti başçısının Yarməmməd Bağı kənd inzibati ərazi dairəsi üzrə nümayəndəsi işləyən Rahib Xəlilov bələdiyyəyə məxsus 74 hektar torpaq sahəsinin 25 il müddətinə icarəyə verilməsi müqabilində vətəndaşdan 10 min manat rüşvət istəyib. Onlar qeyd edilən məbləğin 500 manatını tanışlarının adını olan plastik karta yüklənməsinə nail olublar. Qalan məbləğin 1500 manatının isə aşağı Seyidlər kəndində almaları təsbit edilib. Hər iki şəxs vətəndaşdan tələb etdikləri məbləğin 5000 manatını Zərdab rayonu ərazisində yerləşən kafelərdən birində alarkən yaxalandılar. Göstərilən faktlar əsasında Sahib Xəlilov və Rahib Xəlilov şübhəli şəxs qismində saxlanılıblar.